Yəni şoumen yoxdur Azərbaycanda ikincisi. Şoumen olan adam gərək yaxşı konfransiya olsun, yaxşı konfransiya olan gərək yaxşı aparıcı olsun. Konser, televizor. Yəni bunları aparıcı ancaq elan edir. Konfransiya idarə edir. Tamaşaçı ilə müğənninin iştirakçının əlaqəsini düzəldir, tamaşaçı ilə ünsiyyət bağlayır, söhbət edir, stand-up deyirsiniz. Stand-up həşində deyir, stand-up dur danış sözün mənası, o kabarelerdə mələ gəlib. Zala əl almaq üçün dur danış, dur bəh, danış görmək əşə paltıram, dur bir daha oxu günə, bəh, dur danış, janr da öyle, sözün tərcüməsi budur. Amma monolog, monologika, insanın tək logik, logika, fikri, düşüncəsi, o adam nə danışır, mən onu dinləyirəm. Və yaxud filetonun mənası var, sketch, intermedia bunların mənası var və ona uyğun sənətlər yaranır. Stand-up sənət deyil.